Hoş gördük dostlar, əziz ritim sevərlər, nağara sevərlər. Növbəti bir ritimimizə kəsəcəyik bu gündə. Mən istəyirəm sizə Azərbaycanın gözəl ritimlərindən biri olan tərəkəmə ritimini sizə öyrədim. Bugün tərəkəmə ritimini öyrənəcəyik. Və istəyirdim tərəkəmə ritimini bir neçə formasında ifa edim sizə, sonra hissə hissə başa salacağım sizə. Instagram səhifəmdən də yaza bilərsiniz. Özünüzə yaxşı baxın. Ritimsiz qalmayın. Növbəti dərslərdə görüşənədək. Sağ olun.